Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimov adına Biləsuvar Liçey Məktəb kompleksindəyik. Kompleks böyük bir ərazini əhatə eləyir və elə kompleksin girişində milli qəhrəmanın xatirəsinə abidə ucaldılıb. Təhsil ocağı öz unikallığı ilə seçilir. Əyalətdə bir Avropa örnəyi. Az sonra detallara varacağım. Elə ilk fərqlilik. Məktəb səhərini flashmobla açır. 3 mərtəbəli 2 bloklu olan Liçey məktəb kompleksində 400-ə yaxın şagird təhsil alır. Bugün ölkədə universitetlərə qəbul olmaq statistikasına baxsaq, təhsil kompleksinin Azərbaycan üzrə lider olduğunu görürük. Cari tədris ilində şagirdlərimiz Dövlət İmtahan Mərkəzinin təşkil etdiyi imtahanlarda ümumi orta bal göstəricisi üzrə Respublika birinciliyi əldə etmişdirlər. Son ilin nəticəsini inşallah biz növbəti ilin fevral ayında daha dəqiq əldə etmiş olacaq. Ancaq ilkin araşdırmalardan sonra özümüz müəyyən etmişik ki, 626 ballıq göstəricini biz hələ ki ölkə birinciliyini əldə saxlaya bilmişik. Yəni bu ilki ən yüksək göstəricimiz 686 bal olub. Fail adlı bir gənc şagirdimiz tələbədir və bu il o Cənab Prezidentin sənəcəmi ilə Prezident təqaüdünə layiq görülmüşdür. Liseydə müəllimlərin repetitorluqla məşğul olması rəsmən qadağandır. Şagirdlərin ali məktəbə qəbul imtahanlarında yüksək nəticə göstərməsi üçün elə burada aldıqları təhsil kifayətdir. Biləsuvar Liçey məktəbinin digər bir üstünlüyü də məhz budur. Məktəbin kitabxanasına gedən yol, divarda kitab oxuyan şagird və onun düşüncələri. Həqiqətən də bura Avropa standartlarına uyğun təhsil müəssisəsidir. Liseyin məktəbin cənub bölgəsində olan digər məktəblərdən bir üstünlüyü var ki, burada beynəlxalq standartlara uyğun təhsil tədris olunur. Belə ki, kitabxanada olan əksər dərs vəsaiti də məhz ingilis dilindədir. Artıq burada dərs alan şagirdlər indidən ingilis dilində rahat yazıb oxuya bilirlər və bu tədris vəsaitlərindən istifadə edə bilirlər. Məktəbin direktoru Bəhruz müəllim deyir ki, məhz bu məktəbdə artıq indidən o beynəlxalq universitetlərə IELTS imtahanları var. Onlara da hazırlanır. Başlaşdırırlar uşaqları. Elə Bəhruz müəllim, bu hazırlıq prosesi necə gedir? Qeyd etdiyiniz kimi, yəni bizim məktəbdə apardığımız təhsil proqramı yalnız milli kurikulumlar üzərində qurulmur. Bizim əlbəttə ki, ilk hədəfimiz şagirdlərimizi ölkə kurikulumuna, yəni Dövlət İmtahan Mərkəzinin qəbul imtahanlarına və ali məktəblərə qəbul olunmasına çalışmaqdır. Ancaq bununla yanaşı biz şagirdlərimizin seçimləri məhdudlaşdırmaq istəmirik. Biz xüsusi potensialı olan şagirdlərin gələcəkdə öz təhsilini xaricdə davam etdirmələri üçün onlarla xüsusi təhsil proqramları aparırıq. Bizim məktəbdə apardığımız ən başlıca işlərdən biri şagirdlərin ingilis dili üzrə biliklərinin mümkün qədər genişləndirilməsidir. Mən sizə misal üçün qeyd edə bilərəm ki, artıq bizim 9-cu sinifin sonuna çatdıqda şagirdlərimizin böyük əksəriyyəti rahatlıqla ingiliscə oxuya və yaza bilirlər. Eyni zamanda biz uşaqlarımızın 10-cu sinifə keçməzdən əvvəl IELTS, yəni beynəlxalq ingilis dili səviyyə testi imtahanında iştirak etməsinə, eyni zamanda SAT imtahanında iştirak etməsinə və bu sertifikatlar vasitəsilə onların xarici universitetlərə qəbul olmasına köməklik göstəririk. Daha bir məqam, 110 kitab. Bu, hər bir şagird üçün vacib layihədir. Təhsil kompleksində ən maraqlı məqamlardan biri də budur ki, məhz Liçey məktəbinin 110 kitab layihəsi var. Belə ki, bu 110 kitab layihəsində 11-ci sinifədəki olan uşaqlar 110 kitabı oxuyub bitirməlidirlər. Uşaqlar hər həftə müəyyən kitablar götürürlər, həmin kitabları oxuyub qutardıqdan sonra gördüyünüz bu kitabxanada həmin əsərlərin müzakirəsi olur. Həmin kitabları oxumayan digər şagirdlər də məhz əsərlərdən məlumatlar olur. Məktəbdə maraqlı güşələrdən biri də scout güşəsidir. Rəsimlər, bayraqlar və broşurlar. Yəqin bir çoxlarına məni kimi maraqlıdır ki, məktəbdə scout təşkilatı nə işlə məşğul ola bilər? Elə Ruslan müəllimdən bu haqda məlumat alacaq. Scoutun 10 qanunu var ki, scout sadiqdir, scout intizamlıdır, scout təbiətin dostudur və s. və laxır. Və həftədə, ayda 2 dəfə uşaqlarımızla bizim görüşümüz olur. Həftənin 6-cı və yaxud bazar günlərinə salırıq ki, elə bir günlər olur ki, bu uşaqların dərslərinə mani olmur. Və uşaqlarımızla görüşü olur, uşaqların intizamı, uşaqların kampları hazırlayırıq. Bizim beynəlxalq kamplarımız olur.
Uşaqlar gedirmi həmin kamplara? Hər kampa, hər il ölkənin, respublikanın bir dil bir güşəsinə salırlar bu kampı. Assosiasiya tərəfindən təşkil olur. Uşaqlar bu kampa gedirlər. Patrullar sistemində, patrullarımızın bayraqlarıdır. Patrullar sistemində uşaqlar özləri çadır şəraitində, meşədə uşaqlar necə yaşamalıdır. Müxtəlif müstəqil həyata alışması üçün uşaqlar üçün çox gözəl bir motivasiyadır. Və uşaq normal vətəndaş kimi yetişir. Bugün ölkə birincisi olan məktəbdə 26 sinif otağı var. Onlardan üçü həm də xüsusi laboratoriyadır. Mümkün qədər bütün müəllimlərin, şagirdlərin istifadəsinə açıqdır. Cədvəlin belə deyək, imkanlarından istifadə edərək bütün müəllimlərin və bütün sinif şagirdlərinin burada praktik tapşırıqları yerinə yetirilməsi üçün şərait yaradılmışdır. Yeni robot texnikamız gəlib ki, şagirdlər ibtidai səviyyədə olsa belə proqramlaşdırma üçün onlardan asanlıqla istifadə edə bilirlər. Ağıllı lövhə. Bu vasitəyə məktəb-liseyə kompleksində 1-ci sinifdən 11-ci sinifə dək hər bir otaqda rast gəlmək olur. Məsələn, bu fikirlərə bunu sürüb aparmaq. Biri yerində qalmaqla, hansı hara uyğundur, götürsün aparsın. Bir sözlə, biz bu təhsil ocağında əsil sərvət, əsil xəzinə, əsil kapital gördük. Prezident İlham Əliyevin təbirincə desək, pulun insan kapitalına çevrilməsini. Kapitalın, sərvətin, xəzinənin bankla bu qədər əlaqəsinə isə ilk dəfə idi ki, təəccübləndik. Məktəbin loqosu, ağac rəsmi, kitablar, milli qəhrəman Mübariz İbrahimovun təsviri və bank köşkü. Köşk Azərbaycan Mərkəzi Bankına məxsusdur. Bəhruz müəllim, bu bilim güşəsi nə üçündür? Bildiyimiz kimi bilim elm sözünü ifadə edir. Eyni zamanda bilim Biləsuvar və İbrahimov Mübariz sözünün birləşməsindən əmələ gəlmiş bir ifadədir. Təsadüfi deyir ki, bizim məktəbimizin rəsmi saytı da bilim eduaz olaraq formalaşdırılmışdır. Burada eyni zamanda bizim loqotipimiz təsvir olunmuşdur. Mübariz İbrahimovun eskizi və bizim loqotipinin açıqlanması burada görürsünüz. Loqotipimizdə kitab, qaranquş, qaranquşun quyruğunda bumerang, at və sümbül təsvir olunmuşdur. Bu, ümumilikdə izahı dünya təhsilində baş verən yenilikləri Azərbaycan təhsilində gətirmək bizim arzumuzdur. Bu, belə bir fikir ifadə edir. Biz bu loqotipimizdən bütün şagirdlərimizin döşündə yerləşdirməkdən istifadə etmişik. Eyni zamanda bu güşənin mahiyyəti, burada biz davamlı olaraq şagirdlərə yeni ədəbiyyatları, yeni tədris vəsaitləri haqqında məlumatlar verilir. Həmçinin məktəbimizin aylıq, məktəbimizdə çap olunan aylıq hesabatı da biz bu hissədə şagirdlərimizə təqdim edirik. Adətən məktəbdə bu tip köşklər olmur. Bu köşk nə üçündür? Nəyə görə burada yaradılıb? Gördüyünüz bu köşk Mərkəzi Bank tərəfindən məktəbimizə hədiyyə olunmuş bir köşkdür. Burada gördüyünüz kimi maliyyə savadlılığı haqqında şagirdlərə, ümumiyyətlə istifadəçilərə məlumat vermək nəzərdə tutulub. Bu köşk vasitəsindən biz əsasən həyat bilgisi fənnimizdə istifadə edirik və eyni zamanda uşaqlar istədiyi vaxtı yaxınlaşaraq köşk vasitəsi ilə istər tutaq ki, ilkin iqtisadi anlayışlar, pulun tarixi, qənaiyyət anlayışı, Mərkəzi Bank haqqında ətraflı məlumat kimi, yəni iqtisadi biliklərə yiyələnə bilir. Ümumiyyətlə, məlumat üçün bildirmək istəyirəm ki, bizim yəni, bu hədiyənin bizə verilməsi təsadüfü deyil. Məktəbimiz Azərbaycan Respublikasının Mərkəzi Bankı tərəfindən maliyyələşdirilir və fəaliyyətimiz Azərbaycan Respublikasının Mərkəzi Bankı ilə sıx əlaqəli formada təşkil edilmişdir və biz mütəmadi olaraq Mərkəzi Bankın müvafiq departamentlərinə əlaqə saxlayırıq, öz işimizin gedişatı üçün onlara hesabatlar veririk, bəzən onlardan müəyyən tövsiyələr alırıq və bu, belə deyim ki, bizim məktəbimizin fəaliyyətinin, yəni uğurlu fəaliyyətinin əsas belə deyək, açarlarından biridir. Məktəbdə istirahət vaxtıdır. İstirahət vaxtı şagirdlərin dərslər arası fasilələri ilə tənzimlənir. Sözsüz ki, belə yüksək standartlarda verilən təhsili keyfiyyətli mənimsəmək üçün qida da önəmlidir. Liseyin yeməkxanasında gün ərzində 400-ə yaxın şagird gündə 2 dəfə yeməklə təmin olunur. Hər halda şagirdlərlə sorğumuzdan belə başa düşdüm ki, yeməklər kifayət qədər keyfiyyətli və dadlıdır. Odur ki, özüm də yeməklərdən birinin dadına baxmaq qərarına gəldim. Məktəb-liseyin kompleksində yaradılan şərait təkcə Biləsuvar yox, ətraf rayonun sakinlərini də bura cəlb edir. Eşitdim ki, bu məktəb son 4 ildə Respublikada birincilər sırasındadır. Yaxşı məktəbdir, yaxşı təhsil verir, yaxşı nümunəvi təlim tərbiyə ocağıdır. Həm də milli qəhrəman Mübariz İbrahimovun adını daşıyır. Ona görə məsləhət gördüm ki, uşağın burada təhsilini davam elətdirsin.
Bu təhsil ocağının istisi və işığı ondan bəhrələnən, isinən və ziya alan hər kəsə düşür. Məsələn, Nəbir Üstəmov Biləsuvarlıdır, ziyalıdır, nəvələri də burada təhsil alır. Məktəb, litsey, bağça kompleksi bugün Biləsuvar üçün, Biləsuvar ictimaiyyət üçün fəxr mənbəyidir. Həqiqətən də bu məktəb litsey kompleksi Mübariz İbrahimovun adına doğrudan bir məktəbdir. Bu günlərə hər bir biləsuvarlı istəyir ki, evladı, nəvəsi, nəticəsi bu məktəbdə, bu bağçada təhsil alsın. Nəinki Biləsuvarda, mən deyərdim ki, bizim qonşu Cəlilabadda, Masallıda, Salyanda evladlarını bu məktəbə gətirən uşaqlar, valideynlər çoxdur. Bir neçə il bundan öncə bizim məktəbin, bu bizim rayonda fəaliyyət göstərən liseyin 6 məzunu birlikdə AD Universitetinə daxil olmuşdu. Bu da həmin universitetin müəllim professor heyəti üçün maraq doğurduğuna görə həmin AD Universitetin müəllim professor heyəti Biləsuvara qonaq gəlmişdi. Mən onları gördüm, onlar bu məktəblə, bağçayla, rayonla tanış oldular ki, necə də gözəl bir məktəb var. Bu günlərə hər bir Biləsuvarlı kimi, mən də bir ziyalı kimi fəxr eləyirəm. Həqiqətən belə bir bağçamız var, belə bir məktəbimiz var. Litsey məktəb təhsil kompleksinin nəzdində uşaq bağçası və körpələr evi də fəaliyyət göstərir. Bağçanı açmaqda məqsəd litsey məktəbin təhsil zəncirini davam etdirməkdir. İlkin baxışda bağça insana çox müsbət aura bəxş edir. Baxaq görək bizi içəridə daha nələr gözləyir. Hoş gəlmisiniz. Salam. Baxilimizi geyindikdən sonra bağçaya daxil oluruq. Eləcə də bütün körpələr bağçaya daxil olan zaman onları qapıda iki müəllim qarşılayır. Həmin müəllimlər uşaqlara baxırlar. Əgər hər hansı birində bir xəstəliyə bağlı bir nasazlıq varsa, körpələr dərhal tibb otağına yönləndirilir. Tibb otağında tibb bacısı onlara baxır. Baxdıqdan sonra əgər körpədə hər hansı bir xəstəlik varsa, burada olan ikinci qapıdan o gözləyir burada. Valideyn gəldikdən sonra uşaq izolyasiya olunur və arxa qapıdan belə deyək evə yollanır ki, onda olan xəstəlik digər körpələrə keçməsin. Məktəbimiz ilk öncə fəaliyyətə başlayarkən ancaq liseyə kimi fəaliyyət göstərirdi. 7-ci sinifdən şagirdləri qəbul edirdik 11-ci sinifə kimi. Daha sonra 2015-ci ildə gördüyünüz bu məktəbə qədər təhsil müəssisəsi fəaliyyətə başladı və biz ilk bağça şagirdlərimizi qəbul etdik. Müəyyən bir müddət keçəndən sonra biz bağçamızda yetişmiş uşaq şagirdlərimizi təhsilinin davamlılığını təmin etmək üçün bu məktəbdə ibtidai təhsil səviyyəsi üzrə də fəaliyyət göstərməyə başladıq və artıq bizim öz bağçamızda yetişmiş şagirdlərimiz 3-cü sinifdə təhsil almaqdadırlar. Ümumiyyətlə biz istər bağçamızda, istər ibtidai təhsil müəssisəmizdə təhsili həm milli dəyərlər üzərində, həmçinin beynəlxalq təhsil standartlarına tələb olunan, deyək, bir şəxsiyyətin dünya səviyyəsində bir insan kimi, yəni yetişməsi üçün ondan tələb olunan bacarıqları formalaşdıracaq bir təhsil müəssisəsi olmağa çalışırıq. Mən sizə deyim ki, bizim istər bağça siniflərimizdə, istər ibtidai siniflərimizdə şagirdlərlə iki dil tədrisi olunur. Yəni, uşaqlarımız 4 saada yaxın ibtidai təhsil səviyyəsində ingilis dili üzrə, eyni zamanda rus və yaxud da fransız dili üzrə təhsil alma imkanları vardır. Bağçada bu təhsilə başlamaq, biz görürük ki, uşaqlarımızın gələcəkdə dili daşıyıcısı kimi yetişmələri üçün çox daha effektiv olur. Eyni zamanda biz bağçamızda xüsusilə çalışırıq ki, uşaqları fən bilikləri deyil də, uşaqlarda tələb olunan fiziki, emosional inkişafına nail olaq, onların bir şəxsiyyətdən tələb olunan bazanın formalaşdırmasına çalışırıq bağçada. Uşaq bağçasında 5 qrup var və hər birinin də öz adı. Məsələn, bu qrup cücələr adlanır. Balacalara məktəbə qədər həm də rus və ingilis dillərini öyrədirlər. Biləsuvara gələnədək düşünürdüm ki, Azərbaycanın ən yaxşı məktəbləri Bakıda yerləşir. Amma Mübariz İbrahimov adına Biləsuvar Litsey Məktəb Kompleksi mənim bu düşüncələrimi darmadağın etdi.